Vətən müharibəsində düşmən üzərinə qazanılan qələbənin sevinci xalqımızı hələ uzun illər yaşayacaq. Vətənin müdafiəsində qalxmış oğullar, bu ölüm-dirim savaşına canlarından keçdilər, torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə şəhidlərimiz doldu. Yurdumuzun azadlığı uğrunda elə şəhid olanlardan biri də polkovnikdən Elzamin Kamaloğlu Təhməzovdur. Elzamin Təhməzov 26 oktyabr 1979-cu ilə Bərdə rayon Şirvanlı kəndindən anadan olmuş. Kiçik yaşlarının hərbiyə olan marağı onun ali hərbi məktəbi qəbul olduqdan sonra insali hərbi hissədə xidmətə başlamasından da görünür. Günü-gündən təcrübəli artmış və NATO, İraq, Slovaniya, Türkiyə təlimlərində şərəf və ləyaqətlə təmsil etmişdir ölkəmizi. 27 sentyabr 2020-ci il vətən müharibəsi başladıqda artıq Elzamin Təhməzov da bu döyüşlərdə ön sıralarda vuruşmağa başlamışdı. Lakin bu cəsarətlə qorxmaz yiğit zabitimiz çox tezliklə itirdik. Vətən müharibəsinin ikinci günü 28 sentyabr 2020-ci ildə Suqovşan uğrunda gedən döyüşlərdə polkovnik leytenant Elzamin Təhməzov qəhrəmancasına şəhid oldu. Əks həmlə əməliyyatında qızğın vaxtında cəsur zabitimizin yaxınlığına minatan mərmisi düşdü. Mərmidən qopan qəlpələr onun həyatına son qoydu. Allah şəhidimizə rəhmət eləsin.